mədəniyyət xəbərini təqdim edirəm. San Marino'nun Eurovision 2016 mahnı müsabiqəsində Türk müğənni təmsil edəcək. Aynis Presil məlumatına görə Türkiyədə doğulan, Alman dilində təhsil alan müğənni Serhat Hacıpaşoğlu'nun San Marino'nu təmsil etməsi kariyerasının büyük uğuru hesab edilir. İştirakçı I Didn't Know adlı mahnı ilə çıxış edəcək. Mahnının bəstəkarı Olcayta Əhməd Tuxsuz Türk əsillidir, sözləri isə Yunanistanlı Nektaris Turakizə məxsusdur.